yanında gücün al. Sen kimsen? Ne burada demansı oluyorsun? Sen kimsen? Sen kimsen ben? Ben bu uşağını kuvvetli baskı hayata koymuşum. Sen kimsen? Sosial şəbəkələrdə Ceyranbatan qəsəbəsində yerləşən iki saylı məktəbdə baş verdiyi iddia olunan görüntülər yayılıb. İddiaya görə məktəbin direktoru ilə müəllimlər arasında ciddi problemlər var. Kanal 13 Elm Təhsil Ocağı adına yaraşmayan görüntüləri təqdim edir. Sen kimsen? Sen kimsen ben? Ben bu uşağını kuvvetli baskı hayata koymuşum. Sen kimsen? Anlısın.